Hərbi sahəsində çox. Belə. Azərbaycan üçün çəkilici yönləri sıfır yoxdur. Əlbəttə ki, var. Həssənənədən. Təhsil. Nə mə? Hüquq sahəsində. Çox sahələr. Sizə cünahiyyət kimdir? Hamımız bildirdə cünahçıdır. Məmurlar. Yəni mən bilirəm ki, bizim Hörmətli prezidentimizin belə xırda şeylərdən xəbəri yoxdur, ancaq amma bilir günahkarkı. Rüşvətlə yaşayan məmurlar. Təsadüf etməmişəm. Ya almamışam, ya da vermək fikrimdə olmayıb heç vaxt. Rüşvətçilərə də nifrət edirəm. Çünki rüşvət rüşvət cəmiyyəti içərisinə yeyib dağıdan bir vasitədir. Rüşvət olan cəmiyyətdə heç vaxt tərakki olmaz, sivilizasiya sivriyyasi olmaz. Hər yerdə münasibətin çox pisdir rüşvətə var. Hər yerdə, bütün nazirliklərdə var. Günahkar kimdisiz? Na günahkar mən, nə deyim, bu bizdə çoxda var axı. Və indi dünən olsaydı mən deyərdim ki, ürəmdən bizdə belə bir şey olur. Biz mən gözümə açandan 52 yaşım var, mən görmüşəm bir rüşvət vardı. Mən vallah bilmirəm. Bu məsələ mənə aiddir. Mən nə belə verin, şeydən ha, hə, nə vermişik, şeyinə də almışıq. Əlbəttə var. Həssənə. Bütün sahələrdə də var. Rüşvət, korrupsiya var, bəli. Nə birinci sistem. Rüşvətçi əlbəttə birinci növbədə o rüşvəti tələb eliyəndir, ikincisi də rüşvəti verəndir. Bu rüşvətçi olunur. Hər yerdə var korrupsiya, hər yerdə var. Düzdür, mən şəxsən mən özüm bizim hörmətli prezidentimiz İlham Əliyevi-ni belə dəstəkləyirəm, həmişə də dəstəkləmişəm. Çox belə müdriklik, siyasətçi, gözəl bir rəhbərimiz də prezidentimiz. Ancaq müəyyən o nazirliklər var, müəyyən qurumlar var, müəyyən bu idarələr var ki, oğullar görürsən ki, əl altından nəsə də görür eləyir. Mən deyə, yox. Əvvəl var idi indi yox. Azərbaycan da rüşvət var, əlbəttə, amma gizli formada. Ən çox, yəni təhsil sahəsində rüşvət rolu oynayıırdı. Bu nazir dəyişilindən sonra orada müəyyən qayda-qanunlar yaradılıb, amma yenə də gizli formada var. Əsas cinayətçilər bizim özümüzük. Yəni biz rüşvət verməsək rüşvət olmaz yəqin ki. Yox. Müəyyən ə, məmurların da onda marağı var, rolu var, amma əsas cinayətçi bizim özümüzük. Var, yoxdur. Daha çoxsuna. Təhsildə, səhiyyədə Bünərcə bu bir ilin, 2 ilin söhbəti deyil axı, bu 10 illərlə yığılan problemdir. Azərbaycanlılar rüşvət yoxdur deyir. Nazirvand da özünüz -öz bilirsiz ki, rüşvət var da, niyə görə yoxdur axı? Yəni bu bu elə sual verirsiz ki, sizə gərək beləncə sualı verməz. Bu var da, fakt beləncədir ki, bu bizim qanımızda da rüşvət vermək, gəlmək. Bizim üçün zakon yoxdur, Azərbaycanlılar üçün qanun yoxdur, Azərbaycanlılar üçün toqa, plati qarəsi. Nə qədər istərsən? Hansı halda? Hər bir sahədə. Bu günahlar gedir. Günahlar özümüz. Bu Allah canın sağ ol əsən, cənab prezident İlham Əliyevin hal-hazırda o rüşvət xorları cəzalandırıb İndi heç görməmişəm, nə də eşitmirəm ki, rüşvət xoro var. Udur daha prezidentiniz olan yerdə rüşvət var ola bilər? Yox. Rüşvətsiz gollar mənə bu ölkəni başa düşə bilmərəm. Çünki belə verdişə şey deyə bilər. Onsuz da dediyimizi içirdə göstərməyəcəksiniz. Fakt var, hər yer rüşvətlə dolub. Bax sakaldan soruşum, bax sakal bəha d olsun deyə. Rüşvətçi olar, hər yerdə rüşvət var xanım. Elə hansı bir sahəyə gedirsən, ged adi bir sərfaq qəna almaq üçün də məsuliyyət var. Başqaları <laughs> kim istəyəcək? <laughs> kim olacaq? <laughs> Dövlət başı. Xeyr. Xeyr. Mə bildiyim kimi heçsə yoxdur. Bunun üzərinə şəri yoxdur. Ömür boyu olub olacaq da. Yox olmaz ki. Nə çağırsa elə. Bütün sağlarda. Adi fahlaya fahladan rüsvat alıb hesabında. On da alının üstündən. Günahkar kimdir yoxarda işləyən? Kim olacaq? Azərbaycan başda nəyə görə şübhətdir? Onu təyin eləmək mümkündür. Günahkar xalq özü.